Quru sərhədlər bağlıdır, aviabiletlərin qiyməti isə bahadır. Buna görə də xaricdə oxuyan tələbələr üçün təyyarə biletlərinə güzəştin tətbiq edilməsi təklif olunur. Qarşıdan yeni tədris ili gəlir və buna görə də xaricdə təhsil alacaq tələbələr indidən həmin ölkələrə getməyə hazırlaşırlar. Təbii ki, quru sərhədlər bağlı olduğundan onlar hava yolundan istifadə edəcəklər. Millət vəkili Ceyhun Məmmədov tələbələrə aviabiletlərin satışında güzəştlərin edilməsini təklif edir. Millət vəkili Ceyhun Məmmədov deyir ki, qonşu Türkiyədə daxil dünyanın bir çox ölkələrində nəqliyyat vasitələrindən istifadədə tələbələrə güzəştlər edilir. Burada məqsəd tələbələrin bir çox sahələrdə olduğu kimi nəqliyyat sahəsində də dövlətin qayğısını hiss etmələridir. Millət vəkili hesab edir ki, bu sahədə ölkəmizdə tələbələrə cüzi də olsa güzəştlər edilməlidir. Bugün bizim gənclərimiz təyyarə biletlərini almaqda çətinlik çəkirlər. Ona görə hazırki dövrdə xüsusilə də bugün bu il quru sərhədlərimizin də bağlı olması nəzərə alınaraq təyyarə biletlərinə müəyyən güzəştlərin edilməsini mən təklif edirəm. Yəni tələbələrlə digər sərnişinlər arasında müəyyən bir fərq qoyulsun. Çünki tələbələr oxumaq üçün gedirlər, elm əldə etmək üçün gedirlər. Ona görə də onların belə bir dəstəyə ciddi ehtiyacı var. Bütün bunlarla yanaşı Ceyhun Məmmədov ölkə ərazisində də tələbələrin ictimai nəqliyyatdan istifadəsində güzəştlərin edilməsini təklif edir. Onsuz da tələbələrin yataqxana xərcləri var, yemək xərcləri var, təhsil xərcləri var, əlavə də nəqliyyat xərcləri olduqda bu xərclərdə onun üstünə gəldikdə biz artıq görürük ki, yəni bu təhsil alan tələbələrə müəyyən çətinlikləri yaradır. O baxımdan belə bir addımın atılması, belə tədbirlərin görülməsi hesab edirəm ki, məqsədə uyğun olardı. Millət vəkili qeyd olunan təkliflərin tezliklə reallaşdırılacağına ümid etdiyini bildirdi. Ömər Xıdurov, Aydın Bayramov, Xəzər Xəbər.